Aşık, ulduz, sönmez, her şey dahil, verilişinde konak olup. Akşam az haber verir ki, program zamanı senetçiye bir müddet evvel kız toyu olan evladı sadakatle bağlı sual ünvanlanıp. Kızınıza kız toyu ettiniz ama oğlan toyu olmadı. Sözleri ulduzu özünden çıkarıp. Suala əsəbi cavab verən aşıq, icazə vermirəm ki, kimsə aləmə, şəxsi işimə qarışsın. Kim ixtiyar verir ki, aləmi reklam edəsiniz? Hardan bilir ki, oğlan toyu olmadı? Bilin sonra soruşun, deyə bildirib. Programın aparıcısı Tarık Əliyev isə ona Nanə Ağamalıyevanın verilişində kızınıza xına etdiniz. Onda bütün Azərbaycan izlədi. Bu şəxsi həyatı açmaq deyildi. Nanənin verilişində olar, burada yox, cavabını verib. Qeyd edək ki, Sədaqətin martda qız toyu olmuşdu. O, xaricdə yaşayan şəxslə ailə qurmağa hazırlaşdığını bildirib. Amma toyda bəy olmayıb.